Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazır. Pensiya fondunun naziri Sahil Babayevdir. Sahil Babayev, sizə mənim bir dənə sualım var. Belə, demək ki, mən iki dəfə gəldim Əmək və Əhalinin Sosial Müdafiəsi Fondu Nazirliyinin qabağına. Sizlə görüşmək mümkün olmadı. Mən buradan ora gəldim. Aylıq mənim üçüncü qrupam. Gəlirim 52 manatdır. Onu da mən iki dəfə bir ayda yola verdim, gəldim Bakıya, sizlə görüşə bilmədim. Çarəni, çıxış yolunu mən bax burada belə son zamanlar demək olar ki, Azərbaycanda dəbdədir. Kimin nə sözü var çəkir, YouTube-a verir, elə vasitəyilə dərdini çatdırmaq istəyir. Mən də fikrimi, dərdimi, problemimi sizə belə çatdırmaq istəyirəm. Əmək pensiyalarını artırırsınız, minimum əmək haqqları artır, maaşlar artır və yaxşı, o boyda nazirlikdə bir dənə mu fikirləşən bir dənə insan yoxdur mu ki? Və bu ölkədə üçüncü qrup da var axı. Üçüncü qrup deyilən, üçüncü qrup əlilləri deyilən bir şey var axı. Onların pensiyasını niyə artırmışsınız ki? Deməli, mənim əskərlik vaxtından qabaq gözümdən apresiya olmuşam. Gözümün biri görmür. Buradan da belə çıxır ki, deməli, əskərliyə getməmişəm və 18 yaşımdan sonra deməli, dövlət işində işləyə bilərəm. Təbii halda əlil olduğuma görə götürməyiblər, işləməmişəm. Plusda ki, mənim ali təhsilim yoxdur. Yaxşı, mən 52 manatla stajsızam. Deməli, bir ömür boyu mən 52 manat almalıyam. Nə bilim, 5 qəpik, 10 qəpik, 20 qəpik bizim artım olar. Biz ancaq gözümüzü buna tikməliyik də. Elə siz də artırsız kimi stajı olanların pensiyasını. Düz eləyisiz. Pul-pulu çəkər də, oradan belə çıxır. Deməli, hər hansı bir deputat, nazir, hər hansı bir məmur, icra başçısı, hər kimsə, deməli, yüksək vəzifədə işləyir, mənimsədiyini mənimsəyir, qazandığını qazanır və istirahətə çıxanda da artırın, qoy isin. Vəzifədə olan da az yiyibdir, da bir az artırmaq lazımdır. Nədir stajı var? Biz nə qaraq? Biz ölək və biz üçüncü qruplardır, bizi də fikirləşin də, staj yoxdur axı. Bu nətər ayrımdır, bu nətər demokratiyadır ki, artımı deməli, hər hansı bir dövlət işlədiyi vaxtı qəşək yığıbdır, işləyib, qazanıb, pensiyaya çıxır, bu stajı var, bu kişinin. Davay, buna biraz da artıraq maaşı, pensiyanı. Biz də öləyik də, onu da buradan belə çıxır ki, üçüncü qruplar da ölsün. Stajsız üçüncü qruplar ölsün də artır, 52 manat polunu bəsləyir bizə, hələ artıqlamadır, o 2 manatı da kəsin. Yəni, mən biraz belə sinirli çıxış eləməyimin danışmağımın səbəbi valla nətər deyim, indi düzgün hərəkət döylü da bu. Düzgün döylü. Fikirləşin də bir 5 dəqiqəlik özünüzü bizim yerimizə qoyun ki, bunlar da ailə saxlayır, bunlar da insandır, bunların da ailə xərcləri var. 52 manatdan biz nəyi ödəyə bilərik? Nəyi? İşığı, qazı, suyu, hər hansı bir kommunal xərci, yoxsa evin produku, nə bilim, həkimi var uşağın. İki uşağa mən baxa bilərəm 52 manatdan. Sahil Babayev, sizdən xahiş edirəm. Bunu gündəmə gətirin. Milli Məclis deputatlarından xahiş edirəm. Gündəmə gətirin. Orada oturub yüksək maaş almaqla döy. Xahiş edirəm, 5 dəqiqəlik özünüzü vətəndaşın yerinə qoyun. 5 dəqiqəlik özünüzü vətəndaşın yerinə qoyun. Şəxsən mənim yerimə qoyun. Mən üçüncü qrup əlləm, 52 manat maat çatmır, heç bir şeyimi ödəmir mənim. Xahiş edirəm, kömək edin. Bütün üçüncü qruplar əlillərin adınla danışıram, deyirəm. Ümid varam ki, mən bu çıxışıma baxarsınız və yəqin ki, kimisə diqqətini çəkər, kimsə özünü bizim yerimizə qoyar və bizim aylıq təqaüdlərimizi, 52 manatlarımızı artırar. Heç olmasa bir insanın aylıq xərcini istəyirik ki, 160 manata deyirsiniz, başa gəlir bir insanın aylıq xərci. Heç olmasa o ne deyin ki, biz ailədə 4 nəfərik. Biz o 160 manatdan 4 nəfər idarə edə bilək. Sağ olun, vaxtınızı aldım. Xahiş edirəm, mənim bu çıxışımı, mənim bu sözlərimi nəzərdən keçirin, dəyərləndirin, bizə bir kömək edin.